Deyir, utanmasan oynamağa nə var ki? Fransadan Bakıda saxlanılan separatçıları azad etmək üçün Azərbaycana təzyiq göstərməsini xahiş edən Samvel Şahramanyan görəsən bu üzü hardan tapır? Bəli, söhbət Fransanın Le Figaro nəşrinin Qarabağdan qaçan separatçıların sonuncu qeydirmə başçısı Samvel Şahramanyanla müsahibəsindən gedir. Provokativ sualların fonunda ağzına çullu dovşan sığışmayan Samvelin cavabları isə qondarma rejimdən betər qondarma cavablardır. Məsələn, heç bir gün belə çəkməyən antiterror tədbirləri nəticəsində dabanlarına tüpürüb, torpaqlarımızdan qaçmaqlarını indi elə qələmə verirlər ki, güya təslim olmaqla dinc əhalini xilas ediblər. Yəqin ki, bu qədər cəfəng fikirləri uzun müddətdir bir arada görməmişdik. Şahramanyanın yopları bir qırağa, təxribatçı suallarla separatizm kartını Bakıya qarşı təzyiq aləti kimi istifadə edən rəsmi Parisin erməni şüvənliyi artıq bıçağı sümüyə dirib. Gör harasıdır ki, beynəlxalq aləmə qoşa atılanlar bu məsələdə cüt düşmədilər. Nikol Paşinyan həmin müsahibəyə reaksiya verərək qondarma rejimin keçmiş başçısını ifşa etdi və Ermənistanın milli təhlükəsizliyinə zid hərəkətləri qınadı. Yəni Fransa Qarabağ kartından istifadə etməklə məkirli planlarını qurur, amma belə görünür ki, rəsmi İrəvandan xəbərsiz. Görəsən Parisin sözü ilə oturub duran İrəvan başa düşür ki, dost münasibəti belə olmur. Dost regionda təhlükəsizliyə maneə yox, sülh prosesinin irəliləməsinə çalışmalıdır. Necə ki, bir zamanlar elə Ermənistan parlamentinin spikeri Alen Simonyan özü də Fransanın dostluğunun səmimiyyətini şübhə altına almışdı. 2 il bundan əvvəl Macron Fransada fəaliyyət göstərən erməni diaspora ilə görüşmüşdü. Daha dəqiq desək, Daşnak Tutsunun nümayəndəsi ilə. Və bildiyiniz kimi Daşnak Tutsunla və Nikol Paşinyan hökuməti arasında böyük fikir ayrılığı var. Faktiki olaraq Macron erməni diasporanın radikal elementləri ilə görüş keçirmişdi. Və daha sonra hətta Nikol Paşinyan hökuməti o həmin nümayəndənin Ermənistana gəlməsini qadağan etmişdi. Mən çox güman ki, bu Le Figaro qəzetinin də bu müsahibəsini təşkil edən erməni diasporanın radikal elementləridir. Onlar Paşinyana qarşıdırlar, onlar çalışırlar bu dırnaqarası dağlı Qarabağ mövzusunu gündəmdə saxlamaq. Fransa mediasında Azərbaycan əleyhinə materialların dərc edilməsi bir növ həm də Emmanuel Macronun Fransadakı erməni diasporunun gözündə özünü təmizə çıxarmaq cəhdləridir. O, Qarabağ məsələsində rəsmi Bakıya uduzduğunu qəbul etmək istəmir. Çünki beynəlxalq siyasət Xurşudbanı Natavanın heykəli deyil ki, o yüzdən bu yüzə daşıyasan. Məkirli planlarını Avropadan Cənubi Qafqaza tətbiq edə bilməyən Macron güya erməni separatizmini diriltməyə cəhd edərək belə avanturist işlərlə beynəlxalq aləmi məşğul edir. Son 3 il yarımda əgər Macronun verdiyi bəyanatları, atdığı addımları da görsək, diqqət etsək verəcək ki, bu ardıcıl xarakter daşıyıb Azərbaycanın əleyhinə olubdur, xüsusilə sülhün əleyhinə olubdur və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasının əleyhinə olubdur. Bu ardıcıllıq heç şübhəsiz ki, Emmanuel Macronun erməni sevgisindən izah olunan məsələ deyil. Bu ardıcıllıq, bu qətiyyət Fransanın neokolonizm siyasətindən bağlıdır. Emmanuel Macron Fransada uğursuz lider kimi qəbul olunur və Fransanın əldə etdiyi tarixi, coğrafi mövqelərini bir-bir təhlil edərək geri çəkilməsi, Şimali Afrikadan geri çəkilməsi, Yaxın Şərqdən geri çəkilməsi, bir yerdə Türkiyəyə, bir yerdə Rusiyaya, Qafqazda isə Azərbaycana uduzması Macronu daha da aqressivləşdirir. Ona görə də Fransa prezidenti hesab edir ki, hər hansı bir uğur əldə etməklə bu uğursuzluq sindromuna, uğursuzluq silsiləsinə son qoya bilər. İndi gözlər aprelin 5-də baş tutacaq üçlü görüşə fokuslanıb. Ermənistanın Cənubi Qafqazda gələcək dincliyi və əminamanlığı Şər İttifaqının görüşündən necə çıxacağı ilə bilinəcək.